Bu seçilərimizə təşəkkür edirik. Bəli, Xəyal Əliyev, Göygöz Dövlət Mahnı və Rəqs Ansamblinin solisti və... Tarda Pirimov Asim, Kamançada Rüstəm Bəyli Əli. Dostlar, minnətdarıq sizə. İlk olaraq Xəyal Qarabaş kəsəsi oxudunuz bizim üçün. İkinci musiqi... Təbii ki, Xudaya təsnif. Xudaya təsnif. Vətən yaxşıdır, bəli. Xudaya təsnif adlanır, ruhu şad olsun. Xudayar şəhidimizin də, Əlbaba müəllimizin, ustadımızın gözəl bir əsəridir. Ustad özü məhz bu təsnifi Xudayar təsnifi adlandırılmasını təklif etdi və indi musiqimizin. Uğurlar arzırıq dostlar, buyurun eşidək sizə. Dastan görünür, dastan görünür. Xəndan görünür, xəndan görünür.